Hər vaxtınız xeyir olsun, Arendaz kanalının izləyiciləri. Əla bir təklifimiz var. Videomuza sonuna qədər baxıb, kanalımıza abunə olunub, bəyən işarəsini vurmağı unutmayın. Evimizin çöldən ümumi görünüşüdür. Xırdalan şəhərində yerləşir. Birbaşa Əzəm metrosuna işləyən marşrut xətlərindən 2 dəqiqəlik məsafədədir. Çox rahat bir ərazidə yerləşir. Evin altında böyük bir qaraj sahəsi var. Gördüyünüz kimi qarajın darvazaları hal-hazırda açıq vəziyyətdədir. Cüt daşla inşa edilmiş evdir. Qiyməti 45 min manatdır. Gözəl bir təklifdir həqiqətən. İki avtomobil sərbəst şəkildə qarajına daxil edilə bilir. Baxın, görürsünüz. Sonuna qədər baxın videoya. Dolğun məlumat verəcəm. Qarajdan əlavə geniş bir sahə var. Baxın, belə bir sahəsi də var əlavə. 45 min manata satışa çıxarılıbdır. Qaz su işıq daimidir. Mərkəzləşdirilmiş kanalizasiya sisteminə qoşulubdur. Evin girişidir bura. Səliqəli təmir edilib. Kombi sistemi çəkilib, sayğazlarının hər biri quraşdırılıb, 45 min manata satışa çıxarılıb. Hərəkət eləyən yaşayış sahəsində doğru. Təmir işləri yekunlaşmaq üzrədir. Qapılarının quraşdırılması qalıbdır burada. Mətbəxidir. Geniş bir mətbəx sahəsi var. Mətbəxində pəncərə mövcuddur. Həyətin açılır. Sağda yerləşir qonaq otağı. Pəncərlərinin qarşısında heç bir maniyə dayanmayıb. Digər bir yataq otağı. Burada isə yerləşir. Üçüncü otaq daha doğrusu. Sanitar qovşaqla da tanış olan aksesuarlar bağlanılıbdır. Çox əla bir təklifdir həqiqətən. 45 min manata təcili satışa çıxarılıbdır. Asfalt bir küçədə yerləşir.